Uşaq hüquqları prezidentin diqqət mərkəzindədir. Qanunvericilikdə 19 müavinətin yarısı da məhz uşaqlarla bağlıdır. Bu fikirləri Milli Məclisin Əmək və Sosial Siyasi Komitəsinin iclasında komitə sədri Musa Quliyev bildirib. Millət vəkilinin sözlərinə görə sosial müavinətlər haqqında qanuna təklif olunan dəyişiklikdə valideynlərini itirən və ya valideyn himayəsindən məhrum olan 3-18 yaş arası uşağı övladlığa götürən şəxsə 160 manat, 0-18 yaş arası sağlamlıq imkanları məhdud uşağı övladlığa götürən şəxsə 480 manat müavinət verilməsi nəzərdə tutulur.